Yağıntılı hava şəraiti Aran rayonlarında payızlıq taxıl əkini ləngitsə də, fermerlər bütün vasitələrdən istifadə edərək bu prosesi yekunlaşdırmağa çalışır. Bu işdə onlara Agrolizinqə açıq səhmdar cəmiyyətinin yerli nümayəndəlikləri də kömək göstərir. Yevlaxdan hazırlanan süjet izləyək. Yevlaxda payızlıq taxıl əkini üçün şum işləri yekunlaşıb. Artıq arpa səpini də başa çatıb. Hazırda fermerlər buğda əkini həyata keçirirlər. Hal-hazırda buğda səpinlə məşğulu. Yaxın günlərdə İnşallah bu da səhvində başa çatacaqdır. Fermerlərin gübrəyə olan tələbatı da tam şəkildə ödənilir. Bu il Agrolizinq Açıq Səhmdar Cəmiyyətinin Yevlax regional nümayəndəliyinə ümumilikdə 2616 ton 650 kilogram gübrə gətirilib. Fermerlər gübrələri 70% güzəşlə əldə edirlər. Gübrələrin qiyməti ötən ilə nisbətən bir qədər artsa da, təsərrüfat sahibləri gübrədən istifadəyə üstünlük verirlər. Hal-hazırda xüsusən şumla bağlı verilən gübrə xüsusən amufos satılır, nitramufoska satılır. Fermerlər yaz aylarında da sahələrə kifayət qədər gübrə verə biləcəklər. Elnar İbrahimova, Aqil Məhərrəmov, Ramin Ələsgərov, Yevlax.